Mən Mirzə. Mən Amaliya. Biz Rəssamlar Akademiyasının Bədii Kəlamika ixtisasını bitirmişik və ixtisasımız üzrə biznes qurmuşuq. İkinci kursda Mirzə ilə tanış oldum və o daha çox biznes qurma xəyalında biri idi. Mən də təbii ki bir biznes quran bir qadın kimi olmaq istəyirdim və fikrimiz orada üst-üstə düşdü və Mirzə daha çox yaradıcılıq eləyirdi. Yəni nə isə yaradırdı, amma rənginin zəif olduğunu gördüm təbii ki. Dedim ki, mən bu işə əl atmalıyam. Daha da yaxşı görünməsi üçün nəsə eləməliyəm. Mən ona təklif elədim ki, sən rəngi yaxşı bacarırsan, mən də düzəldirəm. Bir-birimizi tamamlayaq və ortaq iş görək və başladıq. Zena Seramik markasını qurduq. İşə bir ay başlamışdıq və artıq satışlarımız olmağa başladı. Satışlarımız artıq yaxşı getdiyi üçün biz müxtəlif emalatxanalar, obyektlər dəyişməyə başladıq və daha da böyük bizneslərə yönəlirdik. Biznesimiz böyüyürdü və son olaraq mağaza açmaq qərarına gəldik. İndi də buradayıq. Qorxduğum ən böyük məqam müəyyən yaşda əylənmək istəyirik. O yaş, məsələn, 20 yaşım var idi və özümü çox tez işə başlamış kimi hiss edirdim. Dostlarım, rəfiqələrim əylənirdi. Düşünürdüm mən işlədikcə işim artır və saatlarla işləyirdim. Təbii ki, mənim üçün ağır gəlirdi. Ən çox ondan qorxmuşdum, başqa heç nədən ki, yəni əylənmək vaxtım gedir və mən əylənə bilmirəm. Gənc yaşda əslində biznesi başlamaq biraz qorxuducu idi, çünki müxtəlif böyük xərclər var idi. Ödənişlər və yaxud kartla ödənişlər var idi. Çox qorxurduq ki, çətinlik yaşayacağıq ki, biz necə sistemli formada ödəniş qəbul edəcəyik. İndi isə biz bir bank biznesin mobil postunu işlədirik və bu çox bizim üçün rahatdır. Çünki artıq gedib müxtəlif mərhələlərdən keçib post cihazı almağa ehtiyac duymadıq. Çox rahat bir formada aplikasiyasını yükləyib mobil post cihazını istifadə edirik. Düşünürəm ki, ilk addımı atmaq üçün düzgün biznes planı qurulmalıdır və düzgün biznes planından sonra sizin maliyyəniz nə qədərdir, bunu araşdırmalısınız ki, mənim işimə nə qədər vəsait sərf olunacaq. Yeni biznesə başlamaq istəyənlər maksimal dərəcədə səbirli olmalıdır, çünki bu proseslər və uğurlu biznes sahibi olmaq üçün proseslər qısa deyil, uzun proseslərdən keçir, uzun vaxtlar alır. Mən də bir gənc olaraq indiki gənclərə tövsiyə eləyərdim ki, öz təcrübələrimə əsaslanaraq, məncə öz real sevdikləri bir iş ola bilər və yaxud sevdikləri işə bir oxşar bir iş ola bilər. Bunu biznesə çevirə bilərlər. Ən azından yoxlamağa dəyər, çünki gələcəkdə bunu yoxlamadım deyib əfsuslanmaqdansa, alınmasa belə yoxlasınlar. Hal-hazırda sevdiyimiz işi görürük və əylənirik də. Məncə o tarazlığı tapmaq lazımdır ki, hansı bir iş olur olsun fərqi yoxdur. Orada həm əylənə bilsin, həm zaten maddi hər kəsə ehtiyacı var, yəni maddiyyata. Yəni bunu tarazlaya bilsə məncə daha uğurlu olar. Həm sıxılmaz, həm sürətli inkişaf eləyər.